El bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam, doğma vatanımsen. Ayrılar mı könül candan Azerbaycan, Azerbaycan. Heyder Baba, İldırımlar şafanda, seller sular şaptırlıyor ahanda. Kız Azerbaycan halkı başarıyete çok görkemli insanlar, şairler, yazıcılar, alimler, serkerdeler, siyasetçiler bahşetmiştir. Bunların sırasında Aziz Tofik, senin hususi layık diyelim var. Karar kabul ettim ki hayatımı bu kızdan kurabilirim. Ve onun da bana çok muhabbetini hissettim. Yaşadığı her gün bizim için kıymetlidir. Züleyh Hacıbəyov'un yazdığı her bir eser, her bir not verağı bizim için kıymetlidir. Ve Züleyh Hacıbəyov'un ictimai siyasi faaliyeti evvelden ahire kadar bizim için kıymetlidir. Çünkü bunlar hamısı Azerbaycan halkının dirçelmesine, Azerbaycan halkının medeniyetinin inkişaf etmesine, Azerbaycan halkının özünü tanınmasına hizmet edibdir. Bu hizmetler heç vaxt unutulabilmez. Bu hizmetler əvəzsizdir. Qədə 22 fevral 1869-cu ildə Naxçıvan şəhərində anılır. İlk təhsilini əvvəlcə Mollaxanada, sonrası 3 sinifli Naxçıvan şəhər məktəbində alan Cəlil 1887-ci ildə Qori müəllimlər seminariyasını bitirir. 82-ci ildə Hüseyin Cavidin cənazəsini uzaq Sibirdən Azərbaycana gətirmək asan iş deyildi. Bu böyük iradə, böyük cəsarət tələb edirdi. Ancaq xalqımıza, millətimizə, tariximizə, mədəniyyətimizə, ədəbiyyatımıza, mənəviyyətimizə olan sədaqət belə bir cəsarət göstərməyə mənə imkan verdi. Mən bunu etdim. Miniatür sənəti Müsəlman Şərqi xalqlarının çox əsrlik incəsənət tarixinin həm də çatmaq elə də asan olmayıb. Bu sahəyə gəlişi isə tam təsadüfdən baş verib. 30-cu illərdə 1-2 heykəl taraş vardı. Bu sahə o qədər də inkişaf etməmişdi. Anam məni rəssamlıq dərnəyinə apardı. Orada yer olmadı. Heykəl taraşlıq üzrə boş... Altı ilə ruslar buna çəkilmalı qoymaq. Otun adı kəhli oldu. Çay da kəhli oldu. Ama başına buna çəkilmalı çay. Kəhli oldu. Bəli, bu çəkli yiyən olsun. Bundan sonra mən siyasi səhv Hər bir dövlət müstəqilliyinin davamiyyəti
onun qurucusu olan öndərlərin siyasi dühası ilə müəyyən edilir. Lider cəmiyyətin əsas aparıcı qüvvəsi, milli inkişafın zəruri anı. Bayram günü kimi qeyd edilməli. Sənə gecədən, o bax bu illəri mən yumurtlayacaq. Olar? Sənin yumurtan öz aşı kimi boşdur. İmkan var, şimdi gələr. Bir dəqiqə. Axı keçən öldürdü, sənin bəxtin yoxdur. Aşı deyəndə bəxtin yoxdur.